İmişlidə minik maşının motosikletlə toqquşub. Hadisə saat 15 radələrində 5 mərtəbə dairəsi kimi tanınan 3 yolun birləşdiyi Qovşağda baş verib. Qəza nəticəsində motosikletin sürücüsü ağır xəsarət alıb. Yaralı İmişli rayon mərkəzi xəstəxanasına çatdırılıb. Vəziyyətin orta ağır olduğu bildirilir. Faktla bağlı İmişli rayon polis şöbəsində araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, İmişli. Thank you.